Qazda piyadanın vurulması ilə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun Düzcırdağan kəndində qeydə alınıb. Bakıdan Qazağa gələn sərnişin avtobusu yolu keçmək istəyən orta yaşlı qadını vurub. Piyada 1994-cü il təvəllüdlü Nağıyevə Rəfa Nürəddin qızı ağır xəsarətlə xəstəxanaya çatdırılıb. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. Xəstəxanamıza Tovuz rayon Avulbəyli kənd sakini Nağıyevə Rəfa Nuraddin qızı 1994-cü il təvəllüdlü avtoqəza nəticəsində almış olduğu ağır travmalar, demək başın baş dərisinin sıyrılmış yarası, başın kəllənin açıq ağır dərəcəli zədələnməsi, döş fəqərələrinin və döş 4-cü, 5-ci, 6-cı döş qabırğalarının sınığı, sağ baldırın hər iki sümüyünün sınığı, qulaq seyvanının cırılmış yaraları ilə təcili tibbi təxirəsalınmaz yardım şöbəsinə daxil olmuşdur.